Səni hörmətli Ərdəşəvi Təzəkənd cəmaatı, Hahnəzər, Vağazin cəmaatı, Laləli dağının aşağısından çıxmışıq. Hahnəzər kəndi, Təzəkənd kəndi, Ərdəşəvi, Vağazin. Demək olar ki, kəndimizin sakinlərindən hər yer gəlib gəlir çəkiblər. Mən hələ ki, ola bilər kimsə çəksin. Bax, bu oğlun sayəsində bura heç kim hələ çıxmayıb. Mən videosunu görməmişəm. Dağ ol, bəlkə görmüsən? Yox, yox, bu lalalı başın dumanı. Hə, bu da lalalı qar olandır. Lalalı buradır. Ora qar olandır. Orada Sarıbaba dumandır. Qaynar bulaq. Fingə. Hə, götürürüm də, bəlkə götürürüz deyirəm. O dağda Şuşadır. Orada Şuşadır, Şuşa buradadır. Hə, Şuşada, bax, bu istiqamətdədir. Hə. Buranın rekordun, Röşən müəllim, əgər qalsa sənə də göstərəcəm. Deyirdim Fingə ilə Hahnəzərə getmə, ən axırıncı toçqasındayıq. Hahnəzər çək, Hahnəzər qalbaşıqlar. Çəkdim, Hahnəzər çəkdim. Sağ olun, bu qədər.